Salam, Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Azərbaycan-Ermənistan münaqişəsində Qarabağ nizamlaması alanında həddindən artıq önəmli bir mərhələdə yaşayırıq hal-hazırda. Belə məlum olur ki, Putinin açıqlamalarından belə məlum olur ki, Washington və Brüssel çox ciddi mərhələləri artıq keçiblər. Görünür, onların təklifləri balanslı olub, Qarabağ üzərində Azərbaycanın suverenliyinin təmin edilməsini nəzərdə tutduğuna görə Azərbaycan tərəfindən qəbul ediləndi. Ermənistana isə görünür izah eləyiblər ki, nəhayət siz bu sərsəm, əsassız iddialardan qurtulmalısınız və Ermənistanın xilası naminə Rusiyanın orbitindən ayrılmalısınız. Qonşularınız Azərbaycan və Türkiyə ilə 30 ildən artıq davam edən bu münaqişəni bitirməlisiniz. Bunu izah ediblər. Paşinyan hökuməti də bunu başa düşmüşə bənziyir. Məhz buna görə Putin həyəcanlanıb. Yəni artıq ABŞ və Avropa Birliyi elə bir variant tapıblar ki, həqiqətən də Azərbaycanla Ermənistan arasında münaqişə bitsin, müvəqqəti atəşkəs yox, köklü şəkildə nizama salınsın və bundan sonra Cənubi Qafqazın avro inteqrasiyasının yolu açılsın, bu ölkələrə milyardlarla qərb sərmayəsi gəlsin və ölkələrin hamısı, Cənubi Qafqazın hamısı ciddi şəkildə inkişaf etsin və müharibə, qanlı davalar mərhələsini inkişaf və rifah mərhələsi əvəz etsin. Putin nəyə görə narahatdır? Bütün bunların hamısı gerçəkləşsə, bəs Rusiyanın Qarabağa yerləşdirdiyi o sülməramlı adı altında ordunun taleyiniz olacaq? Əlbəttə ki, onu çıxaracaq. Ölkəmizdən çıxıb gedəcək. Bizimlə Ermənistan arasında hər tərəfli sülh olandan sonra əlbəttə ki, o ordu bizim torpaqlarımızda qala bilməz. O ordu o vaxta qədər ilişib torpaqlarımızda qala bilər ki, bizim aramızda münaqişə davam etsin. Bax, ona görə də Putin narazıdır baş verənlərdən və indi növbəti dəfə vəziyyəti Rusiyanın xeyrinə xilas etməkdən ötürü əlindən gələn hər şeyi eləyir. Çox açıq şəkildə öz reputasiyasını bütün azərbaycanlıların gözü qarşısında itirməyi də gözə alıb, növbəti dəfə özünü və Rusiyanın strateji maraqlarını taktik maraqlara qurban verir. Biraz da izah edeyim, nəyə nəzərdə tuturam. Putin hamımızın görə bildiyi şəkildə ekran qarşısında erməni əhalisinə, Ermənistanın əhalisinə müraciət edir ki, Washington planına görə Qarabağın üzərində Azərbaycanın suverenliyi təmin olunacaq. Əgər siz buna razısınızsa, daha mən nə deyə bilərəm ki, biz də razıyıq. Amma sonra davam edir ki, yox əgər siz hesab eləsəz ki, Qarabağın hansısa bir özünə məxsusluqları da tənzimlənməlidir. Onda biz sizə dəstək verərik. Təqribin mahiyyətini deyirəm Putinin çıxışının. Və buradan nə məlum olur? O məlum olur ki, bütün 10 milyonluq Azərbaycanlı auditoriyasına Putin öz dili ilə etiraf edir ki, Washington planı məhz sizin milli maraqlarınıza uyğundur, mən isə onu pozmaq istəyirəm. Bundan sonra bu şəxs və onun təmsil etdiyi dövlət Azərbaycan xalqından hansı rəğbəti gözləyə bilər? Hansı qruplar, hansı təbəqələr özündə güc tapıb Azərbaycan xalqının maraqlarına qarşı açıq mövqe qoyan bir siyasi qüvvəni müdafiə eləyə bilər? Yəni, faktiki siyasi simpatiyanı Rusiyaya tamamilə bitirmiş oldu Putin bu açıqlaması ilə. Və əksinə, uzun zaman İlham Əliyevin təbliğat maşınının Azərbaycanlıların gözündən salmağa çalışdığı Qərbin, konkret olaraq ABŞ-ın əslində Azərbaycanın maraqlarına uyğun təkliflə qarşımıza çıxdığını özü təsdiq etmiş oldu. Yəni, indi biz Azərbaycanlıların hamısı, yəni bilənlər bilirdi, amma bilməyənlər də bildi ki, sən demə, Azərbaycan hakimiyyətinin o yandaşlarının ot püskürdüyü Qərb elə də pis deyilmiş. Onlar əksinə çalışırlar ki, Azərbaycanın suverenliyi Qarabağın üzərində təmin olunsun və onlar çalışırlar ki, münaqişə bir dəfəlik bitsin. Daha bizim gənc övladlarımız həmin bu Rusiyanın ambisiyalarına görə başlamış və davam edən müharibənin qurbanları olmasın. Amma kim bunu pozur?
Putin bunu pozur. Gözümüzün qabağında pozmaq üçün əlindən gələni eləyir. Beləliklə, artıq Putin məcbur olub, erməni ictimai rəyini qızışdırmaqdan ötürü açıq ermənipərəst bir mövqe qoyur ortalığa və azərbaycanlıların rəğbətini bununla tamamilə, onsuz da böyük bir rəğbət yox idi, amma tamamilə itirəcəyini gözə almış olur. Nəyə görə o ümid eləyir ki, məhz Ermənistanın ictimai rəyini tərəfinə çəkib bu sülhü poza bilər? Çünki Azərbaycana ya hakimiyyətə, ya müxalifətə nə təklif eləyə bilər ki, Azərbaycanın Qarabağ üzərində suverenliyini təmin edən bir sülhü Azərbaycan tərəfi pozsun? Azərbaycan tərəfi buna qarşı gedə bilməz. Əgər İlham Əliyev gedərsə, bu xalqın maraqlarına qarşı getmək olacaq. Bəs kim bunu poza bilər? Aha, oradan ötürmə eləyir erməni ictimai rəyinə ki, əgər Ermənistan istəsə, Qarabağın özünə məxsus xüsusiyyətlərinin bu sülh sazişində tənzimlənməsini biz ona da kömək eləyərik. Və bununla erməni əhalisini hazırki Paşinyan hökumətinə qaldırır ki, ona qarşı qaldırır ki, baxın, Qarabağı satır onların təbirincə. Qarabağdan vaz keçir onların təbirincə. Onsuz da Qarabağ olarlıq bir məsələ deyildi. Amma hər halda o sərsəm iddialardan artıq vaz keçməyə hazırdır Paşinyan hakimiyyəti və həmin o Ermənistandakı hələ də sağalmamış o xəstə təbəqəyə müraciət eləyir ki, qalxın ayağa və siz ayağa qalxsaz, Paşinyana qarşı ayaqlanmaya qalxsaz, mən də dəstək verərəm, bu sülh pozlar və təzədən biz başlayarıq Qarabağın statusu ilə bağlı müzakirələrə, Azərbaycan da onu qəbul eləməz, münaqişə uzanar və bizə də sərf eləyər bu. Bax, bundan gedir söhbət, əziz həmvətənlər. Və bu açıqlamanın verilməsi bir sıra mühüm məsələləri çıxartdı ortalığa açığı. Birini mən vurguladım, amma altını cızmaq istəyirəm. Çox açıq şəkildə göründü ki, Azərbaycan hakimiyyətinin təbliğat maşını ki, uzun illər Azərbaycan xalqına Rusiyanı strateji tərəfdaş kimi təqdim eləyir. Nə bilim, Rusiya, Türkiyə, Azərbaycan birliyindən danışırlar bu hökumətin o dırnaq arası politologları, yandaşları, QHT, müxalifət adı altında maskalanmış tərəfdarları. Baxın, belə tezislər irəli sürürdülər. Güya ki, regionda bir avrasiyaçılıq proyekti həyata keçiriləcək. Güya Azərbaycan, Türkiyə, Rusiya bir müstəvidə olacaq. Güya biz bir-birimizin maraqlarını müdafiə eləyəcəyik. Və Qərb az qala düşmən. Hər bir nə baş verirsə dünyada pislik, onun səbəbkarı Qərbdir. Belə bir təbliğat aparırdılar. İndi bax, bu təbliğatın nə qədər yalan olduğu çıxdı üzə. Və istər-istəməz indi bizim hamımız düşünməliyik. Siz təsəvvür eləyin. İlham Əliyev bunu bilə-bilə ki, məhz ABŞ və Avropa Birliyi münaqişənin tam həllini, həm də Azərbaycanın maraqlarının nəzərə alınmaqla həllini istəyir. Rusiya isə bunu pozur, amma son günlərə qədər bir neçə televiziya çıxışları istisnadır. Onlar o gözdən pərdə asmaqdan ötürü o ASTV-də, ITV-də bir-iki proqramlar getdi Rusiya əleyhinə, Rusiya hətta işğalçı da elan olundu. Amma bu bir neçə istisna qaydanı dəyişmir. Qayda nədən ibarətdir? Azərbaycan hakimiyyətinin bütün təbliğat vasitələri Qərbə qarşı kampaniya aparır, Rusiyanı öyür, təbliğ eləyir və Azərbaycanın Rusiyanın əhatə dairəsində qalmasını təbliğ eləyir. Nəyə görə? Əcəbə, əgər bir halda ki, Azərbaycan xalqının milli maraqları bunun əksini tələb eləyir, yenə də gəlib çıxırıq belə bir həqiqətə ki, çox təəssüf ki, Azərbaycan hakimiyyətinin o dildə dediklərinə fikir verməyin. Ən önəmli prioriteti kürsü maraqlıdır. Onları hakimiyyətdə saxlayacaq qüvvə və Rusiyanın o çobud gücündən qorxduqlarına görə və həm də Rusiyanı beynəlxalq avtoritarizmin əsas dayağı, mərkəzi bildiklərinə görə hələ də Azərbaycanın bu anti-Azərbaycan qüvvənin əhatə dairəsində qalmağına çalışırlar. Deməli, bunlar üçün prioritet Azərbaycanın o müqəddəs torpaqlarının üzərində suverenliyini təmin etmək yox, öz ailə hakimiyyətlərinin ömrünü uzatmaqdır. Ona görə də xalqı aldadırlar, Azərbaycan xalqının xeyrinə təklif verənləri onun əleyhdarı kimi təqdim edirlər, Azərbaycanın milli maraqlarını baltalayanları onun dostu kimi təqdim edirlər. Amma çox şükürlər olsun ki, sirlər açıldı, İlham Əliyev gözləmədiyi yerdən zərbə aldı,
Putin özü bütün bu məsələləri məcburən açmalı oldu və artıq Azərbaycan xalqı bunları bilir və Azərbaycan xalqını bundan sonra aldatmaq daha da çətin olacaq.